Mənə gəlir ki, ən maraqlı mövzulardan birinə toxunuruq, çünki bu ayın ən aktual söhbətlərindən və mövzularından biridir. Söhbət təbii ki, müəllimlərin işə qəbulundan gedir və ümumiyyətlə nə cür keçdi proses bu barədə söhbət eləyəcək. Buyur, Tuana, qonağımızda qonağımız Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsi müdür müavini Murad Cəmalzadədir. Xoş gəlmisiniz, sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Təşəkkür edirəm, çox sağ olun. Yeni mövsüm hazırlıqları necə gedir? Yeni tədris ilinə artıq hazırlaşırıq. Əslində, iyul ayından etibarən hazırlaşırdıq. İyul ayının əvvəlindən ikisindən təqribən sənəd qəbulu başlamışdı. Müəllimlərin işə qəbulu üzrə müsabiqə üçün. Və bugün artıq demək olar ki, müsabiqə başa çatır. Müsabiqə ona görə başa çatır ki, avqust ayının 28-29-unda müəllimlərin işə qəbulu üzrə müsabiqənin ikinci turu elan edilmişdi. Və bugün sentyabr ayının ikisində həmin tur üzrə müsahibələr həyata keçiriləcək və müsahibənin nəticəsində artıq müəyyən olunacaq ki, ikinci turun nəticəsində kimlər müddətsiz əsaslarla müəllim vəzifəsinə işə qəbul edilirlər. Və bu gün də başa çatdıqdan sonra nəticələr emal ediləcək, yəqin ki, birisi gün üçün artıq nəticələr namizədlərin şəxs səhifələrinə göndəriləcək ki, müsahibədən uğurla keçdiniz ya yox. Və daha sonra apellyasiya mərhələsi keçiriləcək müsahibələrlə bağlı. Bundan əvvəl bizdə bir müsahibələr də olmuşdu. Bu, birinci turun müsahibələri idi. Həmin proses nəticəsində 3000-ə qədər insan işinə təmin edildi müddətsiz əsaslarla. Və avqustun 28-29-da elan olunan ikinci tur üçün vakansiya seçimindən sonra isə təqribən 500-ə yaxın, ümumilikdə 3500-ə yaxın namizəd, belə desək, müddətsiz əsaslarla işə qəbul olma imkanı əldə edib və müsahibənin nəticəsində artıq yekun rəqəmi biləcəyik. Bugün başa çatır həmin müsahibələr. Ondan sonra isə ümumi təhsil müəssisələrinə müddətli əsaslarla işə qəbul prosesi başlayacaq və bu prosesin özü ta iyun ayına qədər davam edəcək. Yəni, ötən ildən başlayaraq ümumi təhsil müəssisələrinə müddətli əsaslarla işə qəbul da mərkəzləşdirilib, yəni, əvvəlki illərdə əgər bu proses yerli təhsil idarətmə orqanları tərəfindən həyata keçirilirdilərsə, yəni müddətli dedikdə də iyun ayının 14-ünə qədər olan işi nəzərdə tuturuq. Yəni müəllimlər iki cür işə qəbul olunurlar. Bir, müddətsiz əsaslarla, yəni həmin müqavilənin müddəti yoxdur, istədiyi qədər müəllim işləyə bilir. Digər növü isə müddətlidir. Yəni həmin müddət başa çatdıqda, bu da normalda iyun ayının 14-üdür, çünki iyun ayının 14-ü tədrisə başlayır. Həmin müddətli və müddətsiz qəbulun şərtlərində hansı fərqlər var müəllimlər üçün? Həmin şərtlərdə, belə deyək də, istənilən halda hər ikisi müsabiqə nəticəsi, müsabiqə yolu ilə olmalıdır. Sadəcə olaraq müddətli o şəxslər qəbul edirlər ki, onlar müsabiqənin əsas turları nəticəsində işə qəbul edilmirlər. Misal üçün, buna da bir çox səbəblər ola bilər. Ya həmin vaxtı vakansiya olmur, vakansiya isə tədris ilə ərzində mütəmadi olaraq yaranır. Misal üçün, vakansiya yaranır, oktyabr ayında dərslər boş keçməmək üçün biz kimisə işə təmin edirik. Daha sonra isə onlar da daimiləşmə müsabiqəsinə müraciət edə bilirlər. Ötən il biz, ötən tədris il daha doğrusu, may ayında biz belə bir daimiləşmə müsabiqəsi keçirdik və mindən çox namizəd daimiləşdi. Əslində, şərtlərdə xüsusi bir fərq yoxdur. Sadəcə olaraq, namizədin keçid balını toplaması vacib şərtdir. Eyni zamanda ixtisasının pedaqoji olması və işlədiyi yerin vakant olması. Çünki bəzən analıq məzuniyyəti yerinə və yaxud müvəqqəti səbəblərə görə işə çıxa bilməyən müəllimlərin yerinə də biz namizədləri işə götürürük ki, həm tədris prosesi boş keçməsin, həm də namizədlər işlə təmin edilsinlər. Məsələni aydınlıq gətirmək istəyərdim. Baxın, indi deyirsiniz ki, nəticələr artıq qəbul üzrə nəticələr artıq bəlli olub, elan olunub. Onlar yeni tədris ilinə artıq işə başlayacaqlar, yoxsa hansısa bir müddət keçəndən sonra başlayırlar işə? Kimlər ki, ötən müsahibələrin nəticəsində, eləcə də bugün başa çatacaq müsahibə nəticəsində. Kimlər ki, uğur qazanacaqlar və müddətsiz əsaslarla işə qəbul ediləcəklər, həmin şəxslər sentyabr ayının 16-sından etibarən, 15-i bazar günü düşdüyünə görə, 16-sından etibarən artıq müddətsiz əsaslarla əmək fəaliyyətinə başlaya biləcəklər və Respublika müxtəlif məktəblərində belə desək, tədris prosesinə qoşulacaqlar. Ümumiyyətlə, qəbul üçün müraciət edən müəllimlər, bölgələrdə də vakantiyerlər olduğu zaman, sizdə statistika nə deyir? Artıq onlar bölgələr rahat şəkildə üstüb orada müəllimlik fəaliyyətini davam elətdirirlərmi? Yoxsa onlar seçim eləyən zaman, yüksək bal topladıqları zaman yenə də paytaxta üst tuturlar müəllimlik fəaliyyəti üçün? Burada əslində rəqəmlər göstərir
ki, bölgələrə gedən namizədlərin sayı rayon nisbətən azdır. Yox, əksinə, daha çoxdur. Daha çoxdur? Daha çoxdur, bəli. Amma bu bir sıra faktorlarla bağlıdır. Yəni həm orada bir məsələ var ki, bəli, həvəsləndirmə tədbirləri tətbiq edilir. Artıq belə desək də, yəni kənd məktəblərində işləmək və s. Həmin şəxslərə əlavə həvəsləndirici tədbirlər tətbiq edilir ki, daha çox əmək haqqı alırlar və s. Bu faktor da var. Eyni zamanda başqa bir məsələ də var ki, yəni bunu da etiraf eləmək lazımdır ki, bəzən müəyyən fənlər üzrə şəhər məktəblərində vakant yerlərin sayı da az olduğuna görə, yəni insanlar bəzən bu səbəbə görə də, yəni yerlərdəki məktəblərə getməyə məcbur olurlar. Amma istənilən halda tədris ilinin sonunda müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsi keçirilir və kimlər ki, iş yerini dəyişmək istəyirlər, o müsabiqə nəticəsində yerini dəyişə bilərlər. Ötən tədris ilində biz belə 1300 nəfərin iş yerini dəyişdik və əvvəlkilərdə də olub. Həmçinin növbəti tədris ilindən etibarən biz yer dəyişmə prosesini, yəni müəllimlərin iş yerini dəyişdirmək üçün başqa bir yeni bir alət də, yeni bir müsabiqə də düşünürük və oktyabr ayından onu da reallaşdırmağı planlaşdırırıq. Ümumiyyətlə, yer dəyişmə zamanı, müəllimlə müraciət edən zaman, onların yer dəyişməsi zamanı qalan boş yerlərə yenidən vakansiya elan eləyib müsabiqə keçirirsiniz ki, ora yenidən müəllimlər qəbul olsun? İyun ayında yer dəyişmə prosesi həyata keçirildi və kimlər ki, iş yerini dəyişib, həmin şəxslərə belə deyək də, sentyabr ayının 14-dünə kimi vaxt verilir ki, misal üçün, həm düşünsünlər, tutduqları vakansiyada gəyib işləmək istəyəcəklərmi, həm də yəni, o yeni şəraitə uyğunlaşmaq üçün, sənədlərini təqdim etmək üçün və s. vaxt verilir. Artıq sentyabr ayının 16-sından müəyyən olunacaq ki, kimlər ki, iş yerini dəyişiblər, həmin şəxslərin də yerləri vakansiya verilib, həmin yerlər üçün də namizədlərin işə qəbulu aparılacaq. Çox gözəl. Əslində, düşünürəm ki, ən gözəli odur ki, yəni, istənilən qurum işə qəbul edərkən, yəni, onlarda konkret vaxt yoxdur, amma təhsil nazirliyinə təsəvvür edir nə qədər müəllimlər gedirlər eyni zamanda, hamısı imtihanlardan keçirlər, qəbul olurlar və nəticə etibarilə, mən dəfələrlə eşitmişdim ki, yəni, bölgələrdə əsasən müəllimlərlə bağlı problem olur. Amma deyirsiniz ki, son zamanlar artıq bunlar yoxdur, çünki onların nəvacibi daha yüksək olur, düzdürmü? Yəni, səbəb budur. Tək səbəb bu deyil, amma əsas vacib səbəblərdən biri budur. Çünki həvəsləndirmə tədbirləri tətbiq edildiyinə görə, misal üçün, düzdür, burada işlədiyiniz məktəbin rayon mərkəzində olan məsafəsi də əsas götürülür. Əgər 20 kilometrə qədər məsafədə yerləşirsə həmin məktəb, sizə hər ay 5 il müddətində 60 manat əlavə ödəniş olunur, yəni əmək haqqınızdan əlavə. Yox, əgər 20 kilometr və daha artıq məsafədə yerləşirsə işlədiyiniz məktəb, bu zaman 60 manatla yanaşı həmçinin 100 manatda əmək haqqınıza əlavə olunur. Bu da yəni dərs yükü eyni zamanda əmək haqqı ilə münasibətdə, yəni heç də az məbləğ deyil. Yəni bu faktorun özü də təsir edir. Düzdür, elə fənlərimiz var ki, misal üçün, həmin fənlər üzrə yerlərdə müəyyən kadr çatışmazlıqları olur və bu problemi də həll eləmək üçün bəzən biz nə edirik? Keçid balında müəyyən qədər güzəştə getməyə məcbur oluruq ki, əsas odur ki, orada tədris prosesi dayanmasın. Yəni, minimum keçid bal müəyyən edilir və həmin keçid balına uyğun olan şəxslər, həmin ərazidə yaşayan şəxslər, hansılar ki, müsabiqədə iştirak ediblər, onlar da işlə təmin olur. İstənilən halda, yəni, tədris prosesi boş keçmir. Çox maraqlıdır mənim son olaraq ki, tərbiyəçi müəllimlər də eyni imtihan prosesindən keçirlər digər fən müəllimləri kimi. Yoxsa onlar üçün, onların məktəblərə təyin olunması üçün ayrı bir proses keçirilir? Tərbiyəçi müəllimlər əslində ümumi təhsil məsələlərində çox da rast gəlinən bir hal deyil. Bunlar həmin vəzifəli şəxslər daha çox internat məktəblərində olur. İnternat məktəbləri də orada işə, belə deyək, bizim danışdığımız işə qəbul prosesi sırf hələ ki, ümumi təhsil məsələləri üçündür. Yəni, xüsusi tipli internat məsələlərində və s. Eləcə də ümumi təhsil internat məktəblərində tərbiyəçilərin işə qəbulu aidiyyəti üzrə razılaşdırmaqla məhsən rəhbəri tərəfindən həyata keçirilir və orada kontingent də elə çox deyil, belə deyək də. Və çox hallarda vakansiya yaranmır. Bağçalar məktəb məsələsinə gəldikdə isə ümumiyyətlə ora işə qəbul təhsil nazirliyi tərəfindən aparılmır. Daha bir məqam, biz hər zaman bilirik ki, müəllimlər daha çox qadınlar olur.
Vəziyyət necədir ki, müəllimlər üzrə? Yəni qoşulanlar var, müraciət edənlər var. Gender balansı maraqlıdır. Məsələdir ki, var. Amma onların nə dərəcə çoxalması, azalması məsələsi mənə maraqlıdır. Əslində vəziyyət elə sizin bildiyinizdən aşağı yuxarı çox da dəyişməyib. Müraciət edənlərin müsabiqəyə ümumiyyətlə 54 min insan müraciət etmişdi. Çox böyük üstünlük, təqribən 83%-ə yaxını qadınlar təşkil edir. Mən fikirləşdim 80%-dən. Elə təqribən o qədər qadın namizədləridir. Geri qalan onlar isə kişi namizədləridir. Amma ötən dövrlərə baxdıqda, yəni müşahidə olunur ki, düzdür. Bu nəzərə çarpacaq dərəcədə artım deyil, amma cüzi göstəricilər də olsa artıq kişilərin payı müsabiqəyə müraciətdə artır. Yəni, burada keçən illərlə müqayisədə azmaz artım yəni, var. Yəni, ən azından artım var və burada da əsas məsələlərdən biri nədir? Həm prosesin daha əl çatan olması namizədlər üçün, həm nəticələrin şəffaf olması və bütün insanların öz nəticələrinin tanış olunması və s. Eyni zamanda əmək haqqının qalxması məsələsi də bildiyiniz kimi müəllimlərin əmək haqqısı bəli, ötən dövrlər ərzində mütəmadi olaraq qaldırılıb və nəzərə alsaq ki, ailə başçısı da daha çox əmək haqqı ehtiyacı olduğuna görə yəni, müəyyən qədər təsir eləyir. Həmçinin elə fənlər var ki, yəni, həmin fənlər üzrə kişi namizədlərinin sayı həmişə az olub, belə deyək, amma müəyyən... O, hansıdır, ona deyərdir. Misal üçün, hansılarda daha çoxdur? Fiziki tərbiyə müəllimlərində daha çoxdur kişi müəllimlərin sayı. Riyaziyyat müəllimlərin, riyaziyyat fənni üzrə üstünlük təşkil. Dəqiq elmlər. Dəqiq elmlərdə, bəli, kişilərin sayı çoxdur, amma çox maraqlı haldır ki, misal üçün, imtahanların gedişatı zamanı ibtidai sinif müəllimləri sırasında da yəni kişi namizədlər, yəni açığı bu öyrəşdiyimiz mənzərə deyil. Çünki mən heç vaxt görməmişəm. Bu qədər diskriminasiya müəllimlər arasında gender bərabərliyi. Heç vaxt mən görməmişəm açığı. Aha, yəni imtahanlar yəni mənim özümə də çox təəccüblü gəlir və əvvəlki illərdə də olub bu. Çünki psixoloji olaraq uşaqlar ananın yanından çıxıb həmişə qadın müəllimi biz daha çox ana sevgisi duyduğumuza görə söhbət eləmək lazım deyil. Çox xahiş edirəm. Hər halda təşəkkür edirik Murad müəllim və gəldiyinizə görə. Təhsil Nazirliyinin İnsan Resursları şöbəsi müdir müavini bizim qonağımız idi. Bütün suallarımızı cavablandırdınız. Çox sağ olun. Fərq yoxdur. Müəllimlərimiz qadındır, kişidir. Əsas odur, bizi bugün həyatımıza dəyər qatan, bizi əlimizə qələm tutmağı öyrədən və bizə müəyyən dəyərləri aşılayan bütün vicdanlı və gözəl müəllimlərimizi burdan salamlayırıq. Əllərindən öpürük və sıradakı mahnımızı da sizə həsr eləyirik. Yeri gəlmişkən bizim öz müəllimlərimizə salamlarımızı göndəririk və oxuduğum məktəbə də salamlarımı göndəririk. Deyəm də 269 nömrəli məktəbə. Və növbəti elə mahnı, musiqi əziz müəllimim. Bəli, müəllimlər üçün həsr olunur.